Respublikamızda Özbek Edebiyatı Həftəsinin keçirilməsi ilə əlaqədar olaraq, Özbekistan Edebiyatı ve İncesənət ustalarının büyük bir dəstəsi Bakıya geldi. Yazıçılar, elm ve incesənət xadimleri, Bakı zəhmətkeşlərinin nümayəndələri təyyarə meydanında qardaş Özbekistan xalqının elçilərini mehribanlıqla qarşıladılar. Neft Bakısına xoş gəlmişsiniz, əziz dostlar. Şair Osman Sarıvəlli günəşli Özbekistana həsr etdiyi şeirini oxudu. Oxucularımız Özbekistanın xalq şairi Qafur Qulanı sevir və onun yaradıcılığına dərin hörmət bəsləyirlər. Ufukta əlvan bayraq misli lalə yafrağı 40 illik kürəşingiz məzmuniyə nur yekun. Qardaş xalqın ədəbiyyatı ilə birlikdə onun musiqi incəsənəti də çiçəklənmiş, bugün özünün görkəmli ustalarını yetişdirmişdir. Onlardan biri məşhur rəqqasə Qaliyə İzmailovadır. Adı dillər əzbər olmuş neft daşları, sahildən 100 kilometr uzaqlarda, dənizin ortasında polad şəhər salmış qəhrəman Bakı fəhrələrinin ecazkar qüdrəti özbək dostlarımızı heyran etdi. Özbək ədəbiyyatçılarının böyük söz ustası Nizaminin vətəninə gəlməsi şəhər zəhmətkeşlərinin bayramına çevrildi. Əlişir Nəvai yurdunun nümayəndələri, Şərq poeziyasının duhası Nizami Gəncəvinin məqbərəsini ziyarət etdilər. Günəşli Özbekistanın elçiləri uca dağlar, sıx meşələr qoynunda yerləşən Sünkar Göy Gölü məmnuniyyətlə seyr etdilər. Gəlin isən nazlı sonaya, Göy göl bizim doğma yurdum, Gəlin isən nazlı sonaya. Qonaqlar, Sovet hakimiyyəti illərində salınmış yeni sənaye və enerji şəhəri olan Mingəçevirdə doldular. Belə görüşlər, yaradıcılıq mübadiləsi, dostluq hesabatı, faydalı məsləhətlər, gözəl dövrümüzə layiq yeni əsərlər yaratmaqda şair və yazıçılarımıza kömək edəcəkdir. Özbək Ədəbiyyatı Həftəsi, Azərbaycan və Özbəkistan mədəniyyət xadimləri arasında yaradıcılıq əlaqələrini daha da möhkəmləndirəcəkdir. Sovet Azərbaycanının mehriban qoynunda keçirilən Özbək Ədəbiyyatı Həftəsi başa çatdı. Biz yenidən təyyarə meydanındayıq. Qonaqsevər şəhərimizin sakinləri, ədəbiyyat və incəsənət işçiləri, əziz qonaqları hörmətlə yola saldılar.